Elə yapışıb makaron, sən məndən aramı vurdun. Velizarla deyir, filan kəs görüşdü, yandım, partladın. Da mən həqiqətən insanlara güvənmirəm, həqiqətən ha. Mən də evimin qapısını heç kəsə açmaram. Çöldə salam sağ ol kimlərlənsə eləyərəm, pis yox, qorxuram. Aklımı alıyor bu kız benim. Ya da hər şey, mən bildim, mən o söhbətdə mən günahkar çıxacağam, Quran and olsun. Deyir, getdin Velizara yaltaqlıq elədin. Sən nə bilirsən Niko mənə yığdı, yoxsa mən Nikoya yığdım? Mən ondan telefonda nə danışdım? Sən idin axşam gəlib Velizarı səhifəsində maşın atan qalik sözündən sonra, mən yox. Velizarı səhifəsində idin, hədiyyə atırdın. Utandın. Deyir ki, uşaqlar, mən haqsızlıq götürmürəm, yanıram. Deyir ki, sənə görə mənə 700 dedilər. Sizə and verirəm o gözə görünməz Allaha, o Quran var, müqəddəs kitaba. Velizar məndən qoşulan kimi demədi, hamı niyə 700 yazır. Sizə and verirəm Allahın birliyinə, hələ heç mənə salamzad verməmiş. 700 yazmırdılar onlar çatda. Sizə and verirəm Allaha. Allahla danışın da, məndən zəhləsi də gedən ola bilər, amma Allahla danışın. Demədi ki, orada 700 nə deməkdir, 700 nə deməkdir. Sonra başladı mənimlə söhbət eləmək. Sizə and verirəm Allaha, düzün danışın. Haqqa girməyə günahdır da, yəni mənə görə niyə sənə olsun? Mənim üstüm atdı, ay qız, deyir, sənə görə mənə 700 dedi. Atamın qəbrindən də olsun, məndən qabaq 700 yazırdılar. Gələn kimi başladılar, heç ata yazmağa. Aşkı, mən nə bilim 700 nə deməkdir ömrüm. Onun dediyinə görə mən də dizdirmişəm o sözü. Güya mən bununla Velizarla dalaşdım. Velizar acığa buna qalik 700 dedi. Ondan qabaq deyirdi də. Ondan qabaq canlısında deyirdi. Ay qalik, ay o mini qalik, ay o mini qalik. Deyirdi, demirdi. Mənə görə deyir, sənə görə mənə dedi. Mənim üzümdə qaldı, heç nə. Mənim davam Velizarla ona görə olmadı ki, birinci. Mənim davam Velizarla özümə görə oldu birinci. Velizar mənə dedi, kimin yadındadır o söhbət? Heç Sevəri qatmadıq birinci. Sevər yanımda oturmuşdu. Dedi, mən görsənmək istəmirəm. Dedim, özün bilərsən. Necə məsləhətdir. O dedi ki, Sevəri görsənsin. Mən dedim, istəmir. Dedi, az baxım, oy mini-minimə, ay o mini-minimə elə elədi zarafata. Mən hələ qayıdıb demədim. Sonra Velizar məndən sağollaşandan sonra ki, ay Sevər, onun yayın argument elədi. O yayın elə aparır, zarafat eləyir. Əgər götürmürsən sözünə denən, nə bilim, filan şəxsi də denən. Onun yayın argument elədi, ondan incimə. Dedim, demədim. Dava necə başladı? Bunu deyim, mən haqsızlıq eləyənlər qoy görsün. Mən Sevərə görə dalaşmadım birinci. Mən yalan danışa bilmərəm. Mən birinci öz söhbətim getdi. Dedi ki, mənə nə oldu, bəs heç kəs evə buraxmayacaqdın. Mən də o sözün üstünə qayıtdım ki, sən də heç bir TikTok ilə demişdin, görüşməyəcəkdin. Bizim sözümüz ondan sonra tərs düşdü. Sonra vurdu gülməyə. Dedi, az-az məni sındırdı bu. Az-az düz deyir. 1-0 sən qabaqda mırtdaşdı məndən. Sonra vurdu gülməyə. Çürükçü deyiləm, çürükçü sənsən. Haqqında pis danışırlar, onun açıqlamasını verirəm burada. Söhbət edirik də ilk. Sonra vurdu gülməyə, dalaşmıram, söz danışıram. Sonra vurdu gülməyə. Dedim ki, sən Allah, buna bu sözü demədə pis olur, qız uşağı da. Hələ onu da dedim ha. İnsanlar pis var. O dedi ki, ay ömrüm, vallahi mən o sözü o mənada deyirəm ki, bahalı maşın, bahalı qız, oliqarx qız. Belə mən ona pis mənada demirəm. Allaha and olsun. Mən dedi ona ay qız, bahalı qız kimi deyirəm. Mən belə dedi. Dedim, sən onu pis qız bilirsən. Yo, mən onu mini bacım, nə bilim, nə bacım zarafatdaşdı. Onun mənə nə adiyyatı var?
Sonra yaxşı Velizarla mənim söhbətim niyə oldu? Mənlə yaxşı belə sağollaşdı, gülə-gülə. Belə canım, sağ ol. Bir də gördüm mənə gəlib yazdı ki, Velizar səndən danışır. Bu yaz bacı mənim PK elədiyim oğlanı qatdı ora, onu qatdı bura. Bu bundan sevgili olub, o ondan sevgili olub. Ay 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 elədi, aləm dəydi bir-birinə. Qaldı ki, Qalik sözünə. O dedi ki, mən Qalik sözünü bahalı maşın qız mənasında dedim. Mən də dedim ki, sən Qalikləri sevirsən. O da dedi ki, hə, sən kiməsə söz atırsan. Dedim, Qurana and olsun, yox. Sən qayıtdı, həmişə canlıda deyirsən ki, mən bahalı bacılarım, bahalı qızlarım, pul sevirəm, bahalı maşın sevirəm. Mənə pulla gəlin, bahalı hədiyyələrlə gəlin, belə eləyir. Dedim, əgər sən bunu zarafata bu mənada deyirsənsə, onda sən elə qızları sevirsən. Hə, orada o getdi canlısında ağzına gələn danışdı. Mənim o pismə gəldi. Söhbət belə böyüdü, belə böyüdü, oldu dam boyda. İnsan biri-biri ilə də qoşulub danışanda qarşı tərəf bir-birinə imkan vermir. O qışqırır, sən qışqırırsan, sən sözünü çatdırmağa çalışır, o sözünü çatdırmağa çalışır. Onu sevənləri burada vurur aləm bir-birinə, sən sevənlərin orada vurur aləm. O deyir, sən haqlısan, bu deyir, sən haqlısan. Sözdən söz çıxardır, cavab da qaytar. Heç kəsin sözünün altında qalmır ki. Dalaşmıram, xanım, başa salıram. Söhbət bitməyib elə. 7 vızqırt bitəndə gələrsən. Yoxsa sevərdir ki, sənə görə mənə Qalik 700 dedi. Mən də bunlardan soruşuram ki, mənə görə dedi, yoxsa məndən qabaq deyirdi. Gör, mən vurmuşam bunların arasını. Məndən qabaq mehriban idilər. Velizar buna Həcə xanım deyirdi. Gözəl bacım, namuslu bacım deyirdi. Məndən sonra Qalik dedi. Sizdən soruşuram, elə olub. Mən onu verəcəm məhkəməyə, valla. Vəkilimlə danışmışam. Aparıb qoyacam vəkilimin qabağına ki, məni canlı yayımda günahkar sayır. Falan kəsin falan söz dediyinə görə dünən o canlıda ağzını açıb gecə məndən bilsən nələr danışırdı. Hamı mələk oldu, pis mən oldum. Qalik deyən qaldı orada, 700 deyən qaldı orada. Məni elədi pis. Olmaz axı. Mən sənə pislik eləmişəm. Adam haqq itirməz. Az mən nə bilim nə temada ürəyim. Mən bir dəfə ağzımı alıb onun nə şərəfinə, nə ləyaqətinə, nə əxlaqına söz deməmişəm. Deməmişəm, demərəm də. Mənim onunla nə işim var? Sən necədir? Şey eləmirəm. Amma dünənlər mədir sənə görə dedi mən o sözü. Mən də onu aydınlaşdıracam görüm mənə görə deyilib, yoxsa kayıtların hamısını götürmüşəm. Məndən qabaq deyilənlər də, məndən sonra deyilənlər də. Bilsən necə, mən bilən bilməyən adam da yorumlarda yazır, düzdür. Deyir, mənim mahnım çıxdı, məni evə çağırdın. Elə bir ki, Aygün Kazımova zatdı bu. Mahnısı çıxıb, belə pis çıxmasın, bu konsert verəcək, solo konsert. Milyonlarla adam yığılacaq. Oradan 1 milyon qazanacaq. Mən də bunun 100 minini alacam bununla. Belə mahnı çıxardıb ki, belə dəhşətdə yəni. Elə qəribə danışır ki, mən mahnı çıxartdım, gəldim məndən prim kastım. Sən nə, çıxart da mahnı, Allah köməyinə, nə olsun? Yox, pisimə gəlir. Quran haqqı mən o niyyətlə çağırmadım, balamın canı. Sən insanlara saf niyyətlə yaxınlaşana, insandan nankorluq görəndə adam yanar yaxılar. Cıvrığım çıxdı, Qurana and olsun. Deyir, mənim qabağıma makaron qoydun, it sifətində. Yaxşı, mən it sifətində qoyurdumsa sənin qabağıma yeməyi, niyə 3 gün qaldın? Ay insanlar, gələrsən bir gün qolar, görərsən sənə evdə pis yüz göstərirlər, qalmarsan da düzdür. Niyə 3 gün qaldın mənim evimdə? Çox maraqlıdır, sadəcə bilmək istəyirəm. Pis davrandımsa, niyə 3 gün qaldım mənim evimdə? Sənə görə canlı açmayacam, mənə deyirsən, canlı açıb qoyurdu ora, mənə də otuzdururdu. Sən heç mənim canlıda yanımda otururdun ki, mən sənin canlında gəlib otururdum, sənin canlın qalxırdı. Sən mənim canlımda başımı qoyurdun belə, elə oldu, olmadı. Neyinirdin ki, sən mənim canlımda? Mən özüm görsənirdim də canlımda. Nə yağardın ki, sən mənim canlımda? Mən sənin canlında otururdum sənin yanında. Yox da Allahla danışaq da, sən mənim canlımda məndən neyinirdin ki, mənim canlımı da sən qaldırasan? Fakt səndə olurdu 1K, mən gəlib otururdum, olurdu 4-5K. Sən mənim yanımda oturub mənə ağardın ki. Dünən sən oturmuşdu burada canlı açmışdı, mən kuxnada yemək hazırlayırdım. Mənim canlımda 5000 adam var idi.
Sonra yeməyi pişirdim gəldi də. Sən mənə nə canlımı qaldırdın ki? Allahla danışın da. Sonra meyzə gəldi, dalaşdılar, qırışdılar da onlar. Neynim, sən balkonda yemək verim ki, mən canlıdayam. Oturdun da yanımda da. Nə deyim, get qonşunun qapısında ye yeməyi. Mən canlıdayam. O haqsız danışır, deyir məndən prim kasırsan. Sən mən nəyinlə canlı düşüb qalxmağı cəmaat əllərində bayraq eləyiblər. Ay bala, mən 6-7 ay canlı açmadım. Mənim səhifəm xarici səhifədir. Texniki problemim var idi, onu da sağ olsun bir dənə xarici səhifəyə baxan and ola Allaha proqramist aradan götürdü. Sevərdən qabaq mən gecə burada oturub canlı açmışdım da. Sevər var idi bizdə. Bugünə qədər mənim canlımda 3K-da olsa, 2K-da olsa, 5K-da olsa özümə görə olub. Dalaşanda da maksimum qalxıb 13K, 14K, 15K, sonra təzədən stabil düşüb aşağı qalıb öz normasında da. Mənim səhvim bilsən nə oldu? Mən 6-7 ay yoxa çıxdım. Yoxa çıxdım 6-7 ay, problem açdım, ayda bir dəfə, 2 dəfə, elə bil həftədə bir dəfə olan çox açmadım. Mən səhvi orada elədim, mənə qoydular ki, düşüb. Mən düşməmişdim, mən canlı açmırdım. İnsan 5-6 gün canlı açmayanda elə bilirlər ki, o insan yoxdur TikTokda. Bax, elə Belizarın özü bir həftə getdi İsmailliyazada canlı açmadı. Sizə elə gəlmədi ki, Belizar TikTokda elə bil ki, yoxdur. Hamiyə elə gəlir də, bir gün, 2 gün açma, elə bil illərdə açmırsan TikTokda. O hamiyə elə gəlir. Hər gün canlı aç, 1K ilə də otur, 2K ilə də otur. İnsanlar səni hər gün burada görəcək. Heç sənə deməyəcək, sən düşmüsən, yoxa çıxmısan. Amma bir müddət açma, o sözü deyəcəklər. O hamıda elədi. Valla. Burada 1K ilə oturan adamlar da var. 800 nəfər adamla oturanlar da var. Heç onlara deyən yoxdur düşmüsən. Çünki bütün günü canlıdadılar. Görürlər onları. Bütün günü gedirlər, kəşfətdə fırlanırlar, gəlirlər, gedirlər, görürlər. Səhv deyirəm, deyin ki, səhv deyirsən. Canlının düşməyi əxlaqsızlıq deyil, tərbiyəsizlik deyil. Heç kim TikTok səhifəsidir bu. Mozun Belizarın da canlısı o günlərim düşdü 15-16K-ya, əsəbləşdi. Qayıtdı, dedi ki, səhifəm spamdadır, qışqırdığıma görə, başımı yuduğuma görə, falan şey. Olur da, görsən, hamıda olur. Nə var ki burada? Sən də 100K-dan düşdünsə, Belizar 20K-ya, o deməkdir, sən moddan düşdün. Elə deyil axı. Sənin yayın arqumentivə görə, səhifəvin probleminə görə 50-60K-dan düşürsənsə 20-30K-ya, sənin üçün o spamdırsa, səhifəvə nəsə problem edirlərsə, bizdə var da barmaq eləmək, bizdə paxıllar çoxdur da. Kimsə canlı açıb, canlısı yüksəkdirsə, barmaq eləyir. Mən bunu bilirəm də, var, o məndə də olub. Barmaq eləyirlər səhifələrə, var bizdə bu. Bunu yəni danılmaz bir faktdır. Var da, var, fakt var. Söhbət ondan getmir. Sənin canlında 100K-ya görə düşmüsənsə 30K-ya, bizdə də stabil olub, məndə də mənim canlım ən azı yemək yeyəndə, söhbət eləyəndə, zənglər eləyəndə ən azı olub 8K, 9K. Səhv deyirəm, deyin ki, səhv deyirsən maksimumda. Özüm oturub elə-belə boş belə söhbət eləyəndə 3K, 4K, maksimum 2500, 5K. Mən TikToka 100 min nəfərlə gəlməmişəm ki, mən 7 ildir TikTokumu belə aparam da. Prosta sadəcə onun canlısı çoxdur deyə, siz uje 4-5K olan adamların canlısını yox sayırsınız. Bilirsiniz niyə? İnsan çoxu görəndə aza qane olmur. Sizin üçün, məsəl üçün, izləyicilər üçün əvvəl 4-5K normal idi. İndi kimin canlısında görürsünüz 4-5K, deyirsiniz, ölmüsən, ölmüsən, ölmüsən. Elə deyirsiniz. Amma əvvəl kimin canlısında 3K, 4K gördünüz, deyirsiniz, bunun nəyinə baxır 3K, 4K. İndi onda canlısında yüksəkdir deyə, faktdan danışıram da, 20-30K'dır deyə. Siz üçün indi, məsəl üçün 3K, 4K, 5K oturanlar elə bilirsiniz ki, yoxdur TikTokda, düşüb. Amma əvvəl 5K'nı, 3K'nı siz böyük bir şey sayırdınız. Ged Allahla danışaq da. Ona görə sizin gözünüz elə görsənir də. İnsanlar belə, sadəcə 3K, 4K olan adamlar belə görsənir. Amma baxın ki, onlar həmişə o stabil izləyici ilə oturublar. Həmişə belə stabil izləyici ilə oturublar hamısı. Allahla danışında, okey, o məsəl üçün maraqlıdır, 20K baxır, 30K baxır, lap yaxşı, əla. Mən də ona baxırdım, izləyirdim də, hədiyyə datırdım da, çıxdı, təbrik elədim də, nə bilim, həmişə çöldə bayırda dedim də, həmişə də canlıda dedim ki, baxıram da, okey.
O çox izlənir. Ola bilər də. Sabah ondan da eləsi gələr ki, ondan da çox izlənər. İnanın Allaha, bəzi izləyicilər o qədər vəfasızdır ki, sabah onun canlısı düşsün, onun canlısı məsəl üçün düşsə 5K-ya, ona cəcələr sən yoxa çıxdın, sən getdin, sən o moddan düşdün. O saymayacaqlar. Bu bəzi izləyicilərin psixologiyası budur. Vallah billah. Bugün ağzına gələni yaxşı yazanlar sabah pis deyəcək. Çünki dünənə kimi filankəsin canlısında, bəsmənkəsin canlısında oturub canım yazanlar indi gəlirlər, düşdün, ölə, filankəs gəldi, yoxa çıxdın. Bu nədir? Bu nankorluqdur. Sən dünənə kimi o yox idi, oturub bunlara baxırdın. Okey, hamı kiməsə baxa bilər. Amma o demək deyil ki, siz başqalarını təhqir eləməlisiniz. Siz elə düşünürsünüz ki, Belizarı sevirsiniz, gəlib hansısa yayıncını pisləyirsiniz. Siz Belizara o izləyicilər düşmən qazandırırsınız. İstər-istəməz yayıncıların içində ona qarşı düşmən yaranır. İntriqa yaranır. Bilirsiniz niyə? Bəlkə də onu istəyib gəlib yandığında vermək üçün yazırsınız. Amma siz qarşı tərəfə düşmən qazandırırsınız. Vallah billah. İstər-istəməz insan içində əsəb yaranır. Adam əsəbləşir, hirslənir, cilovlur, əsəbləşir. Qıcıq, sağ ol, qıcıq yaradır. Siz onu sevirsiniz, gəlib adını çəkirsiniz. Amma yayıncılarda qıcıq yaradırsınız insanlara. Gedin onun canlısına da sabah biraz düşən kimi yazın. Görürsünüz necə qanı qaralır. Adi o yazıq 100K-dan düşdü 60K-ya, 60K-dan düşdü 30K-ya. Sonra bir-iki dəfə canlısı pis günə qalmış deyə tez-tez hədiyyə uyarısı gəlirdi. 20 neçə, 20, 10, nə bilim 19-20K-da oturanda fikir verirdin ki, əvvəlki enerjidə deyil. İnsandır da, adam canlısını həmsə yüksək görəndə, biraz aşağı görəndə adamın qanı qaralır. Bu hamıda belədir. Adi onun üçün hələ 20K-ya düşmək həvəsdən düşürdü. Səfəm deyin ki, səfsən. Düşürdü həvəsdən, kefi olmurdu. Çünki həmişə görürdü yüksəkdir. Amma mənim üçün 4K, 5K, 3K stabildir. Çünki mən belə görmüşəm, belə gəlmişəm, belə görmüşəm. O da məsəl üçün açan kimi 4-5K-da qalsaydı, onun üçün də o normal idi 6K, 7K. Amma indi o canlısı 6-7K-ya düşsə, o təmiz həvəsdən düşəcək. Çünki onda daha çox olub, birdən-birə düşəndə insan qanı qaralır. Bu hamıda belədir. Heç kəs, sizin özünüz də gəlin canlı açın. Bax, o yazan izləyicilər var, gəl düzün danışaq da. Yazırsınız, filan kəs qalxdı, sənin canlın öldü. Sənin özün gəl burada canlı aç, gəlib sən o sözü yazsınlar. Görəcə qıcıq olacaqsan, əsəb olacaqsan. Paxıllıqdan deyil, o insana qıcıq verirlər. Olmayan şeyi deyirlər. Niyə paxıllıq? Paxıllıq nə var ki burada? O sizə elə gəlir, demək sizin özünüz eləsiz. Okey, rəqabət ola bilər. Bütün yayıncılarda rəqabət var. Heç kəs istəməz ki, kiminsə yayını kimdənsə yüksək olsun. Hamı istəyər ki, hamı bir nömrə olsun. Bunu hamı istəyər. Bunu hamı istəyər ki, hər kəs birinci yerdə olsun, hər kəs hamıdan üstün olsun. Heç kəs deyə bilməz ki, mən filan kəsi istəyərəm, məndən üstün olsun. Bu aktyoruq, aktrisalıqdır. Bu hamıda var. Bu sizin özünüzdə də var bu. İstəyirsiniz ki, siz özünüz hamıdan birinci olasınız. Rəqabət başqa bir şey. Rəqabətdir o. Çünki hamı buradan çörəyin qazanır, pulun qazanır. Nə vaxtı girsən, eyni söhbət edirsən. Xanım, Atonla Anavın gecə səyahətini at bura, oturum ondan danışım. Özünün gecə kol dibində görüşdüyün oğlandan danış, oturum ondan danışım. WhatsApp nömrəmə yaz. O gecələr harda görüşürsən, Tində, bula. Ondan danışım. Qardaşın neçə dəfə ağzı vıcırıb qiriyyət üstündə. Ondan danışım. Cəmaatın ərinin qucağında oturmağından danışım. Nə danışım? Ürəyin nə istəyir danışım. Söhbət edirəm də. 45 çox sağ ol. Ürəyin nə istəyir? WhatsApp-a poxları bat, oturum sənin həyat hekayəndən danışım. Yeyirsə at. Nə danışım? Atamın başından danışım. Yapışı belə. Qutaydı. Nə danışım? Söhbət edirəm də. Söz çəkir, söhbət edirəm. Qaş qaldıq. Sən Belizarı şam tutanısan, haftağa tutanısan. Belizar tualetə gedəndə haftaqasını tutursan sən. Nəyə lazım? Belizarın dili də var, ağzı da var. Sənə qalır. Az danışdı. Sənə nə var? Haftağa tutanısan sən Belizarın. Tualetdən çıxana kimi qapıda gözləyənisən. Sənə nə? Gidişinlə məşğul ol da. Belizar qazanıb gətirib sənə 5 manat pul verir. Belizarın heç sən dilinə düzür. Heç bilmirsən kimsə. Gəl burada Belizar. Gedişinlə məşğul ol da. Bəlkə də çatında aylardan yazırsan, hələ üzvə tüpürməyib sənin. Sən də gedişinlə məşğul ol.
Pis deyirəm bəyəm, söz danışıram. Pis söz deyirəm. Bəni elə belə qıcıqlandırırsınız siz. Mən danışıram başqa şeydən, bu danışır başqa şeydən. Pis söz dedim. Ağzıma gələn demirəm ki, söhbət edirəm də. Prim kasıram. Sən də prim kasıram, hə? Aç o canlını primdən sən də kas. Görüm gəlib baxacaqlar sənə. Demirsən prim kasırsan canlın qalxır. Aç o canlını prim kas. Aç gözləyirəm. Get səhifə aç. Aç Velizardan danış sən də kas primimi. Yeri. Prim. Şimdi güzüm qutarım. Allah sənə kömək olsun. Rəbbim ya Rəbbim. Kızlar bu səhifəyə takip atın. Görün nə qədər atdınız. Biraz da atın açıqlarım. Bu mənim iş səhifəmdir. 2 saatdır buradayım. 1 saat atacaq. Düşəcəm mağazinə bir-iki şey alacağım. Sonra qalxıb öz səhifəmdə açacağım. Yaxşı. Siz bura takip atın. Ne yazıb? İxtiyo olmazından olan resepti demədiniz axıra kimi. Dedim də axıra kimi. Burada məni sevməyənlər var, ona görə demirəm. Heç onlar da bilməsin. Demirəm dayı olmaz zat söhbətim. Bunlara yaxşılıq yoxdur. Doğrudan dünən dediklərimi elədiniz. Elədiniz dünən dediklərimi. Qaynaqla adi saçı ayıra bilmirsən, ay bacı. Bayaqdan dirəşmirsən qaynaqdır. Ayıra bilmirsən qaynaqla adi saçı. Ay Ziviyada kim? Nədir özünə nəyimizə lazım? Atonla peykalar eləyəcəm. Ay şey. 1987. Atonla başlayıram peykalara. Yaxşı canım. Bugün canlıda nə? Suzu səni tərifləyirdi. Sağ olsun. Baboş coşmuşdu sər-sər. Kaydı çıxdı qabağıma. 45 çox sağ ol. Orada da mənim adımı çəkirdilər. Daşım ağırdı o kayıtların altında. Ləman. Ləman neynəsin? Üzvə neynəmsən? Üzümə heç nə. İçəridən müalicə eləyirəm. Yaxşılığınıza deyəcəkdim. Day pislərə görə demirəm. Bayaqdan mən söyürsüz burada. Neyse. Demirəm. Demək də fikrim yoxdur. Dünən demişdim, görərdiniz. Qızlar elədiniz dünənkini. Dünən mənim canımda dediyimi kim elədi? İxti olmazı ilə dediyim resepti kim elədi? Bəhrəsini gördünüz bir dəfə eləyən kimi. Düzün deyin siz Allah. Kim elədi? Siz anavızın canı düzün yazında. Məzələnmək üçün yazında ciddi soruşuram. Siz Allah kim elədi? Siz Allah. Kim elədi? Dəfə elədin necədir? Kişi qızı kimi necədir? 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 Nə dəyişir? Səhər duranda gördün dərin parıldayır. Düzün dünən. Üzün parıldayır. Rəngin açıldı. Sən Quran düzündür. Allah'a and verirəm düzün deyim murtlar. Rəngin açıldı. Kişi qızı kimi. Xeyrin gördün hələ bir dəfədən. Vallahi. Yaxşıdır. Yox, eləyənlərdən soruşuram. Görüm necə, çox sağ ol. Hə, Allah haqqı. Mənim üzümdə nə makyaj var, nə filtr var. Allah bəlasını versin. Filtr qoyanında, makyaj eləyənində. Mənə deyirlər ki, filtr canlıda beləsən. Quran and olsun, mənim həyatda üzüm bundan gözəldir.
Niyə deyirəm? Bayaqdan söyürsüz mənə. Niyə deyirəm? İndi bir-iki dənə söyənlər də yazır. Didə. Deməyəcəyim. Nə oldu? Bayaqdan vı yazırdınız. Nə oldu? Niyə belə oldu? Gedim vı sizə desin nə eləmək lazımdır. Uşaqlar, səhifəyə takib atın. Cinikaları. Zarafat edirəm, səhifəmdə deyərəm. Bu iş səhifəsidir deyə bilmirəm. Deyəcəm, vallahi söz verirəm. Dünən dedim, bugün də deyəcəm. Aysun, adın qara daşlara yazılsın. Gələn il bu vaxtı cavan canıvı torpaqda görək. Bas bayra indi. Velizar da gəlsin baş daşında. Az kopyala. Az eləsin inşallah. Yaxşı, indi bas bayra. Az eləsin. Vibe otursun. Xoşun gəldi Aysun. İndi kopyala Aysun. İndi kopyala ömrüm. Quran haqqı mənim ağzımdan çıxan hər sözü inanırsınız ki, Qurana and olsun olur. Elə bil Allah məni o qədər sevir ki, xətrimə dəymir. Allah sənə qurban olaram, sənə qurban olaram. Ağzından çıxsın canıma yapışdı. Bay. Azıq səs. Dilim. İndi də yaz da Aysun, kopyala. Gəlsin belə yasın da Aysun. Desin məni açılışa çağırıblar Aysunun yasına. Gəlsin desin az darbuka Katya Aysun darbuka lütfen dıngırın. Sən də qəbirdəsən axı dura bilmirsən. Dıngırıngı. Sən inşallah gedişin belə özəl olsun. Velizar yola salsın səni. Desin Aysun mənim ən gözəl izləyicim idi. Girib canlılara yazırdı. Kopyala Velizar, kopyala Velizar. Belə də qovuşdu haqqın rəhmətinə. Az. Zarafat ediləməz, cavansan. Yaz nə qədər istəyirsən. Atda blaka. Niyə atıram? Yazırlar. Uşaqlar, bu səhifəyə takib atın lütfən. Qoyasınlar, dayca səhifə aktivləşir. Mənə də lazımdır iş səhifəmdə. Yaz ömrüm, yaz aşkım. Uşaqlar, səhifəyə lütfən takib atın da aşklarım. Yaxşıyam, siz necəsiz? Hamı yazsın. Mənim izləyicilərim də yazsın. Ay Gülü, təşəkkür edirəm ürəyim. Çox sağ ol, cibin dolu olsun. Allah milyon qat, milyonu alıq roz. Из окна, видишь ты. Sən pozğunsan. Yəqin evindəkilərlə bir yerdə görmüsən, səni qınamıram. Görmüsən ki, deyirsən. Bəli, sizin hər birinizi bulvara saatın altına çağırıram. Bir dənə unitaz qapağı, bir dənə dəmir haftağı qazandınız məndən. Siz güclü bəndsiniz. Zayıf bənd deyilsiniz. Bugün qəşəng haftağa tutduğumuza görə sizə bir dənə unitaz qapağı saatın altında bulvarda dəvət edib verəcəyəm. Kızlar, bu səhifəni takip edin minnoşlarım. Takip edin aşklarım, takip edin. Hə, çox sağ olun takip atanlar. İnşallah qızıl üzüyü taxasız 10 minlik qızıl üzüyü taxasız. Rəbbim ya Rəbbim. Rəbbim, adi qızılımızın, üzüyümüzün qiyməti 10 mindən başlasın. Takip atanlar.
Az ben paxıl olsam filtre eləyərəm. Gör filtre eləyirəm. Dayıca canlım aktivləşir. Xəbərləri yoxdur. Daş bunların başlarına yazıqlar. Sağ olsunlar, gəlib canlımı aktivləşdirirlər. Cüsü, löşküm, cüsü. Qızlar, zəhmət olmasa bu səhifəyə takip atın. Bu mənim iş səhifəmdir. Birinci mən atmışam. Öpürəm canım səni. Həyatım, minnoşum. Atın, atın, atın qızlar. Nə olar, takip atmayanlar zarafatsız takip atsın da bu səhifəyə. Çox xahiş. La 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 la. Atın kızlar. TikTok'un xalq artisti Dan Ulduzu. Gül atanlar çok sağ olun. Bəli, qovdum, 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 qovdum getdi. Lemon, ay çok sağ ol. Çok sağ ol, öpürəm. Ay, teşekkür edirəm. Ay, ne sağ ol. Çok sağ ol. Qaynaqdır. Yox canım. Kendi tasarımım. Kendi saçlarım. Saçlarım şekil, önümden çekil. Ekran kaydını açmışam ki, bu ad yazanları screenshot eləyim. Birazdan öz səhifəmdə ixti olmasın deyəndə bu bədbaxtlar gəlməsin, atın bloka. Hal-hazırda ekran kaydı açıqdır. Ne yazırsınız, düşür kayda. Onların adını bir-bir qeyb atacağım öz səhifəmdə bloka. İxti olmasın deyəndən sonra çıxardacağım. Ne içindi o? Ne içindi? Ne içindi? Kızlar canlını paylaşın kızlar. Bir de çıxıram mən buradan zarafatsız 5 dəqiqəyə bağlayacağım. Bu səhifəyə kim takip etməyib satsın. Düşüb mağazinə gəlim, öz səhifəmdə açacağım. Takip zəhmət olmasın. Ne oldu ekran kaydı diyen kimi? Niko'ya mən yığmamışdım. Bilip bilmədən danışmayın. Nami kimlərə cavab verməkdənsə atarıq gedər. Nami göz və hörmət elə arada. Mundar insanlar var, bəli. Baxıram qızlar, takip atın, mən qaçım da. Atonla barışacağım, qara profil. Lay la lay la lay, ben güneş sen ayağımda seviliyor. Hə, indi yazmırlar, ixti olmazına sattılar, gördünüz. Belə fanatlıq olar, ayıb olsun. Deyir tort olsun, yanında da fort olsun, fortun yanında ne olsun? Bir dənə ixti olmazına sattılar. Bay. Belə fanatlıq mı olar? Ayıb olsun. Öptüm kızlar. Yarım saata öz səhifəmdə açıram. Maksimum 1 saata düşüm markete gəlim. Bir-iki işim var. Onları görüm, gələrəm. Telefonu düzəldə bilsəydim zəngləri qəbul edərdim. Qoy görüm WhatsApp-a bursu nömrəyə çərəz keçirdə bilirəm. Haha canlısı 1K'dı Velizar 150K. Haha. Velizarı 150K almaq ucu getdi. Orada yatıb qalmısan, bu çəkir 100%. Haha, bu mənim iş səhifəmdir. O şeylərdə, kitaylarda şey olur, aşkım.
kinolar çəkirlər. Ha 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 ha. Ha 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 ha. O kinolarda arada tərcümədə gedir. Onlara oxşadı ömrüm. Ha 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 ya ha ha. Boyu yerə soxun.